Yoluxma sayının artması, virusun əhatə dairəsinin genişlənməsi bir çox ölkələr kimi ölkəmizdə də mübarizə tədbirlərinin sərtləşdirilməsinə gətirib çıxarıb. Ancaq hələ də qaydalara əməl etməyənlər var. Virusa yoluxanlar az olsa da ölüm sayı aşağı düşmür. Bundan başqa virus daşıyıcısının evi tərk edərək başqaları üçün təhlükə yaratması hallarına da rast gəlinir. Pandemiyanın ilk günlərində əksər insanlar koronavirusun mövcudluğuna skeptik yanaşsalar da, indi hər birimizə artıq bir nəfəs yaxınlığında olan bu virusun daha sürətlə canlar alması cəmiyyəti sanki silkələyərək ayıldıb. İndi bir çox insan gigiyena qaydalarına, xüsusi karantin tələblərinə riayət etsə də, ətrafda olan cəmi bir nəfərin səhlənkarlığı belə baha başa gələ bilər. Tez-tez rastlaşırıq, bu ətrafda istər-istəməz maskanı cəmaat özləri taxmır. Gözləyir ki, onlara irad tutulsun. İstər liflərdə, istər qapalı məkanlar, adi bloka girirsən, görürsən ki, kimsə maskasını salır. Yaxşı olar ki, bu evinin girişində, öz ailəsinin içində girəndə bu maskanı, belə deyim, çıxarsın. Bankomatlar qarşısında, sonra dükanlar qarşısında, kassalar qarşısında. Demək var, çox vaxt gözlənilmir məsafə. Hətta avtobusda da olub ki, hamı deyib ki, maskanı tax da. Öpüşüb görüşmək bu nəyə lazımdır? Mən hətta onunla rastlaşmışam. Və bildirmişəm ki, öpüşüb görüşməyi siz yığışdırsanız, bundan mehribansılığınız sizin azalmır. Koronavirusa yoluxanların sayında azalma müşahidə edilsə də, ölüm sayı azalmır. İnfeksionist həkim Həyat Əliyeva bildirir ki, buna səbəb virusa yoluxanların xəstəxanaya gec müraciət etmələridir. İnsanların arasında, yəni həkimə müraciət etmədən, hətta koronavirusun təzə yoluxması zamanı istifadə edilən protokollar biz bugünlərin xəstələrin arasında yayılmasını gördük. Yəni, bu da əlbəttə ki, daha çox belə deyim, əlavə təsirlərinin ən vacib aktual məsələlərdən olan antibiotiklərə dözümlü ştamların yaranmasına gətirib çıxardır ki, bu da əlbəttə ki, klinikalarda ölüm sayına təsir göstərən nüanslardan biri də budur. Buna görə də həkimlər vurğuluyurlar ki, COVID-19-a yoluxanlar həkimə nə qədər tez müraciət etsələr, bir o qədər həm həkimin işini, həm də öz sağlamlıq durumunu yüngülləşdirərlər. Əkbər Əlizadə, Rahil Bəhluzadə, Mahmud Rövşənoğlu, ATV Xəbər.